Bu testimiz geri aşağı operatörler testlerindendir. Deməli, ilk növrədə baxanda görürük ki, ilk 3 səhri burada verilib, amma cavabımıza baxsaq 811, cavabımızda yoxdur, 118'dir. Ona görə də bu ilk baxış bizə səhv variantı gətirir. Baxın, 100 nədir? Onun kvadratı. 144, 12'nin kvadratı. 121, 11'in kvadratı. O zaman neymiş? Deməli, biz buradan, bu rəqəmlərdən 10 almalıyıq. Bu rəqəmləri toplasaq, görürük ki, nədir? 10. Baxın, 1, 1 və 8. 2, üstəcə 8, 10 verir. Sonra 1, 4, 4 və 3. Bizə nəyi verir? 12'ni verir. Buradan baxırıq. 1, 2, 1, 2 və 5. Bizə 11'i verir. Onun da kvadratı 121 olur. İndi cavabımızı tapmaq istəyirsək, 8 üstə 1 gəlir, 9 üstünə 1 gəlir, 10 və üstünə 4 gəlir, 14. 14'ün də kvadratı bizə 196'ını verir. Yavaş.